xəbər verəcəyimiz vardı. Axtardığımız, uzun müddət axtarış apardığımız iki şəxsin ölüm xəbəri. Öncə gəlin xatırlatmanı izləyək. Burada yenə bizim axtarışımız var. Kim axtarırsınız? Oğlum. Necə? Oğlum. Oğlunun adı, soyadı? Siz kimsiniz? Mən Əmsoğluyam, itən oğlanı. İbrahimov. Bu atası budur. Kim axtarırsan? Bəli, İbrahimov Yasin Kamiloğlu axtarır. İbrahimov Yasin Kamiloğlu. Gəncədə 10 iyunda itkin düşüb. Necə olub itkin düşüb? Belə olmaq da belədir ki, sonra bu əmioğluya, digər əmioğluna zəng eləyir ki, mən gedirəm. Aldan sonra mesajları ələ keçəndən mesajlar sonra. Mesajlar ələ keçəndən sonra. Mesajlar qızın ailəsinin əlinə keçəndən sonra. Bəli. Yasin zəng eləyir ki, gedirəm toğanada özüm və ondan da sonra yoxdur. Zəng çatmır, digər əmioğlu o saat 102-ni yığır, məsəl üçün. Sonra qohum əqrəbə polis xidməti getdik, gəzdik də orada toğanada bu adam yoxdur. O gündən bu günə heç bir xəbər yoxdur. Aha, yaxşı. Bəs qız hardadır? Sonra deməli əmol itəndən sonra 2 gün sonra biz bildik ki, xanım Esmira xanım da yoxdur. Esmir axtarılır, Yasin axtarılır dostlar. Yasin özümü öldürməyə gedirəm deyib toğanıya gedir. 2 gün sonra onun yazışdığı qadının ailəsinin qapısına gedirlər. Məlum olur ki, Esmira da yoxdur. Esmiranın qardaşı da Esmiranın ərinin bacısını alıb. Bəli, indi həmin gəlin Esmiranın ərinin bacısı Esmiranın mesajını görübdür. Telefonu stolumuzda qoyub. Bu dəmdə mesaj gəlib, mesajı görüb və o dəqiqə çəkib skrin eləyir, çəkib atıb qardaşı gillərə. Ki, baxın, burada bu mesajı gördüm. Halbuki bəli, boynunu almırdılar. Bəli, bəli. Və ondan sonra bu açılır, qızı qovurlar. Bəli, sonra bu mesajlar Yasin'a çatır, ona qabaq olmuşlar. Ondan bəli, bu hadisənin üstə qovdular. Bəli, sonra? Bəli. Sonra bu mesajı Yasin'a atıblar ki, indi heç kim boynunu almır ki, mən atmışam. Yasin'a atıblar ki, bax, sən niyə boynunu almırsan? Burada mesajlar ortaya çıxıb. Aha. Bu da... O dəqiqə qayıdır, o birisi əmioğluna zəng eləyir, Asif var, İbrahimov Asif, Vidadə oğlu. Ona zəng eləyib ki, əmioğlu, mən gedirəm, Göygöl rayonu Tovana kəndində haradasa nə vaxtsa yeyib içmişik, tanıyırsan da həmin ağacın yanında. Gəlin mən nağdı oradan aparım. Yasinin üstündə pensiya kartı olubdu. Ancaq bugünə qədər o pensiya kartındakı pulu çəkməyib. Esmira ayrılmışdı. Yasinə görə. Bəli, ayrılmışdı. Rəsmi boşanmış. Qızının ondan sonra cehizlərin aylar öncədən yığıb getmişdi. Şurada. Aha, onda... Hətta bunu Rəhim belə, keçmiş qayını belə təsdiqləyir. Rəhim, xoş gördük. Cehizin də göndərmişdik. Yəni, çıxıb getmişdi. Anası hətta gəlib aparmışdı Esmiranı. Bəli. Esmiranın anası gəlib aparmışdı. Hətta Esmira özü anasına zəng eləmişdi. Qonşuya getmədən səndəmə telefonu var imiş. Aha. Hə, anasının yanında 3 ay qalıb. Bu məsələ də hardasa 18-20 gün də açılır. Onun anası telefon işlətməyini bilirmiş. Bacım telefonu tutanda ona sual verir ki, telefonu hardan almışsan? Deyib ki, padurqan var, ondan almışam. Aha. Kodu açandan sonra məlum oldu ki, hə, bu telefon Yasinindir, Esmira çoxdan işlədir. Esmira hətta bizə ocağa gedib, Bərdəyə Tevsivanın ocağına. Aha. Orada əlim Qurana basıb ki, elmi gümara mənim Yasindən bir əlaqəm yoxdur. Siz inanırsınız onlar özlərinə nəsə eləyə? Esmira, 14 il Esmira bizdə gəlin, olur, biz istəyirəm. Biz Esmiraya telefon verməmişik işlətməyə. Niyə? Yəni, qardaşım icazə verməyib də xanım. Bu qadının nə səhvini tutmuşdunuz ki, 14 il siz onu telefondan məhrum etdiniz? Xanım, valla elə güclü səhv olmamışdı. Çox sağ olun, təşəkkür edirəm zənginiz üçün. Şahin, xoş gördük, Esmiranın keçmiş həyat yoldaşı. Bu uşaqları özü bilə-bilə tərk eləyib, yoxsa... O iki balasın Yasinə görə dəyişdi, o insanın iki balasını Yasinə görə dəyişən insandır. Gəncədən də Toğanıya 5 manata taksi aparır. Yəqin ki, bunu yoldan qaytarıblar. Nə Esmiradan, nə də Yasindən xəbər yoxdur. Ölüblərmi, qalıblarmı, gizlənirlərmi, mağaradadılarmı, meşədədilərmi? Toğana axtarılır, yoxdur. Bunlar, deyirəm, bəlkə dağlara, dərələrə
gedibdilər. Deməli, xatırlayırsınızsa, həmən vaxtı Toğanada da o yerə ki, ora Yasin getmişdi, orada axtarışlar aparıldı. Amma çox təəssüf ki, həmən vaxt tapılmadı. Demə, Yasin həmən o haranı ki, belə deyək, nişan vermişdi ki, mən gedirəm ora, gəlin məni oradan götürün. Oradan biraz aralıda tapılıbdı və hal-hazırda, deməli, bizim əməkdaşımız, deməli, bağlantıda olmalıdır. Alo, Fərhad, xoş gördük. Gələm xanım, xoş gördük. Xoş gördük. Hazırda Göronbar rayonunun Börü kəndindəyik. Bəli. Yasinin ata ocağındayıq. Atası da hal-hazırda yanımızdadır. Buyurun. Buyurun, keçmiş olsun. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni, deyəcək siz, onsuz da siz buna hazır idiniz. Gələn ilk gündən də deyirdiniz ki, oğlunuz sizə xəbər verib getmişdi. Yəni, amma çox ağır oldu, çox. Çox, keçmiş olsun. Bir ata üçün ağır bir dərddir. Sağ olun, sağ olun, xoş qadım xanım, sağ olun. Gəldim, sizə əziyyət verdim, zəhmət çəkdiniz. Çox sağ olun, minnətdaram, çox-çox. Nə tər deyim, Allah sizdən razı olsun. Qismət beləymiş, nə deyə bilərəm. Qismət, bəli. Üstündə məktub tapılıbdı. Məktubda nə yazılmışdı? Məktubda elə yazıb ki, atam, məni bağışda bir səhvət oldu özünə çoruq verməyi. Yəni, həmin o deyilən yerdə o toğana kənd ərazisindən, meşədən tapılıb qalıqları. Həmin ərazidən uzaq mı, yoxsa elə həmin ərazidən? Gedəcək hələ. Yəni, deyir, həmin ərazidən ya yaxın bir yerdə olub. Həmin əraziyə, deməli, o dediyi yerdə yox, ondan biraz uzaqda olubdu. Hə, də, ondan biraz kənar olub. Yəni, gəzilib, o vaxtı gəzilib tapılmayıb. İndi prokuror mən çağırdı, düğün çağırdı tezdən. Hə, belə-belə. Gətdi uşağın sənətin vəsiqəsi, bir də məktub yazıb qoyub. Hə, belə. Dəhşət. Dəhşət. İndi üstündən, yəni, nə deyim, qız da yanındadır. Yəqin qızın valideynləri də çağırılıb. Bəli, ya onlar çağırmıyor, onlar bambaşqa yolda adamlardılar, onların heç çox da vecinə deyil, ya qız oldu, nə oldu, onlar heç nə. Qız necə, onun da hər hansı bir məktubu? Mən görmədim, çağırıblar onları. Mənim... Hər hansı bir məktub filan qız necə, yəni qoyub mu, qoymayıb mu? Nə bilim, Allah bilmirəm, elə məlumat mənə çox aydın, şeylərdən aydındır. Danışmadılar. Yəni, yəqin ki, tanınan vəziyyətdə də olmayıb. Çünki artıq görün, üstündən nə qədər böyük bir vaxt keçibdi. Allah rəhmət eləsin, mən ayrı heç bir söz deməyəcəyəm. Yəni, deyəcək bir söz də tapa bilmirəm. Gözləriniz yollardan yığıldı. Allah heç bir valideyni sizin vəziyyətinizdə qoymasın. Olun, çox sağ olun, minnətdaram, xoş qədəm xanım, Allah sizdən razı olsun. Sağ olun, Fərhad, sənə də təşəkkür edirəm. Həqiqətən də əziz gənclər, əziz məni hal-hazırda izləyən balalarımız, gənclərimiz, həyatda sevgi də olmalıdır, hər şey bu həyatda yaşanılır. Amma sizi uçuruma aparacaq, sizi həyatınıza qəsd edəcək qədər uçurumlara aparılan sevgilər də sevgi deyil, istəklər də istək deyil. Bu bir, mən deyərdim ki, ağılsız bir addımdır. Yəni, insan sevgini də ağılla, məntiqlə getməlidir. Layiq olanı ailəsinə, özünə, aid olanı seçməlidir. Ona görə diqqətli olun seçimlərinizdə, sevgilərinizdə, hətta nifrətlərinizdə belə diqqətli, ağılla, başla, ailələrinizi, özünüzü pis vəziyyətdə qoymayın. Həyat gözəldir, yaşamaq lazımdır. Həyatdan zövq almaq lazımdır. Hədəflərin uğrunda çalışmaq lazımdır. Hədəflər uğrunda getmək lazımdır. Hədəflərin vətən üçündür, ailən üçündür, yaşayışın, gözəl həyat üçündür. Bunun üçün kiçik hisslərə, lazımsız hisslərə, özünüzə, ailənizə lütfən qıymayın.
Lütfən. Lütfən. Çox təəssüf edirəm və qeyd edeyim ki, Abdullayev Sadiq İlham oğlu axtarılır. Atasını efirə bağlamadan öncə bizi tümənə bağlanaq. Tümənə bağlanaq. Adı nə idi qızın? Səbahət. Səbahət xanım. Beş uşağı qaynata və ər tərəfindən alınıb. Qadının bütün sənətləri alınıb. Qadın çox pis vəziyyətdədir. Tümənindən bizi izləyənlər var. Orada çox gözəl Azərbaycanın qeyrətli oğulları var. Oradan məni izləyirsinizsə, bir Azərbaycan qadınının başına bu müsibətlərin gətirilməsinə icazə verməyin. Bu qadın bir rus xanımın evinə sığınır. Siz bir Azərbaycanlı kimi uşaqları əlindən alınan qadına dəstək çıxın, kömək edin. Salam, adı nə idi? Səbahət xanım, səni mən 2019-cu ildə xilas eləmişdim. Təkrar niyə gedib özü bu bəlaya saldın? Düz deyirsiniz, inandım, allandım mən. Tövbə elədi, mən yola gətirdim. Xanım. Düşmənimdir. Ay xanım, necə gözəl arada sizə sözlər deyirəm. Bəs bunu huy söhbəti var, Xasiyyət, huyu dəyişməyəni nə eləyirsən elə dəyişəcək deyil. Bu adam 4 uşaqla sənin başına o müsibət açmışdı. 5-cini nə eləyirdin? Yazıq deyildim o köyüdə. Yaxşı, indi nə eləyək? Nə yerdədir vəziyyət? Vəziyyət bu yerdir ki, məni döydü, qovladım, getdim ki... Döyüb qovalayıb, sənin uşaqları əlindən alıb. Yaxşı. Bu oğlanın bir böyüyü var mı, ailədə bir böyüyü var mı? Böyüyü yaxın, mümkün deyil, üzrəm, soyuşlə, təhqirlə, hamıya soyuş, soyuş, təhqir, heç kəsinə burada yaxın durmur. Burada bir qardaşı inanmıyam. Bir dəqiqə, ay xanım, elə danış, sən eşidim. Yavaş-yavaş danış. Aha, böyüyü kimdir? Böyüyü atasıdır, bir də atasıdır, mənə ağlıdır, yəni bir də qardaşıdır. Atasının adı nədir? Atasının adı nədir? Müsəllim bəyin qızı var mı? Var, bəli, var. Hal-hazırda Şəmkidin Kür qəsəbəsində oturur. Yaxşı, onun ailəsi var mı? Onun da əri ona elə zülümü verirmi? Uşaqları əlindən alırmı? Xeyr. Yaxşı, bu cür qızı olan ata başqasının qızına necə münasibət bəsləyir? Axı, sən bugün bu qadına verdiyin əzabı sabah sənin qızına qaynana qaynata verər. Ay, müsəllim bəy, bu da bir ananın qızıdır da. Sən bunu niyə incidirsən? İmanlı, dinli, uşağına baxan, ailəsini, əgər bu qadın pis qadın olsaydı, mən onu ayırmışdım da, dəstək də vermişdim, ailəsini bütövləşdirməzdi. Bu körpələri üçün bu qadın ailəsini bütövləşdirdi. Ay ata, ay axsaqqal, bəs sən niyə bunu bu küçələrə salmısan? Rusiyanın küçələrində rus qadının evinə sənin gəlinin, sənin namusun sığınıb. Ay kişi, ay qardaş, ay ata, bəs sənin qızını küçələrə salsalar, nə inəyərsən? Gəlib burada qardaşın üstündə bıçaq çəkir, gülüzün qardaşı. Bıçaq çəkir üstünə yürür, mən vəzini dağıdacam deyir, mənə sırmacaq verdiyinə görə. Çıxardım, gerirdim, çıxacaq. Yaxşı, sənin sənətlərini niyə götürübdü bu? Bilmirəm, mən sənətlərini verim. Sən bir dəqiqə qaynatanın nömrəsini, Samirə, al Səbahətdən qaynatasının nömrəsini verin mənə. Valla, bir dənə də uşağı əlindən alınan qadın buradadır, Ukrayna vətəndaşı. Hə? Olga, mikrofon. Olga Rusiyadandır. Da, Rusiya. Hə, Rusiyadan gəlib. Rus vətəndaşıdır, Rusiya vətəndaşıdır və uşağı, 2 uşağı əri tərəfindən Azərbaycanda qaçırılıb. Perivoda net. Necə? Hə, Olga üzünü niyə gizlədir? Azərbaycanlı olsa da başa düşmək olmaz. Bir insan ki, nəyinsə axtarır, ictimaiyyət qarşısından çıxır, deməli, hər şəyə hazır olmalıdır. Bəli, yox.
Azərbaycandan gələn yenə başa düşmək olur. Mən bu fikrimdə qalıram. Rusiyadan gəlib niyə gizlədir? Mən hələ başa düşə bilmirəm. Ay Zülfiyə xanım, siz nə bilirsiniz o qadının qabağına çıxan düşmənlər kimdir? Siz nə bilirsiniz o qadın kimlərdən özünü qorumağa çalışır? Bəlkə elə bir qatil cani, elə bir dəstədə onun yoldaşı ki, o özünü qorumalıdır. Yoldaşının adını çəkəndə, uşaqlarının adını çəkəndə ki, istəyirəm, amma biləcək ki, kimdən gedir də sör. Düşmənlər tanıyacaq. İndi o da maska ilə çıxmaq istədi, mən də ona hörmətlə yanaşdım. Hər halda o uşaqların axtaran bir anadır. Bu da sizin fikrinizdir. Sabah onu hədələsələr, onu yoldaşı onun qarşısına, bayaq deyirik, səmahətli nədir? Ki, bıçaqla çıxsa, bəs onda siz onu müdafiə edə biləcəksiniz. Adnan soyadından insanı tanımağa nə var ki indi? O, Olqanı adnan soyadından tanımayacaqlara. Olqa, gəlin Olqanı deyək. Olqa, həyat yoldaşın uşaqları necə qaçırıbdır? Ситуация в том, что его депортировали на 3 года из России. Депорт Азербайджан плохо. Вас невозможно понять, маска мешает нам, мы не можем понимать. Я не могу снять маску просто по причине, я не хочу, хочу сохранять инкогнито, вот, простите. Потому что человек нашел себе молодую женщину и просто решил сожительствовать с ней, еще не расторгнув брак, и просто нашел удобные условия. Вы можете маску снять, вас не будут показывать. Каким образом? Хорошо, просто лицо будет закрыто. Да, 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 я не хочу закрыто. Ни мужа фотографию, ни каких родственников. Я сейчас удалила их, чтобы сохранять инкогнито. Хорошо? Да, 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 да. Просто о görsənməsin də üzü. Üzü görsənməsin. Bu verilişin axtarışı ancaq şəkilləndi. Ad familiyalandı, şəkilləndi. Xaraşı. Bir sual verim. Olqa, həyat yoldaşın Ukrayna vətəndaşıdır, yoxsa Rusiya vətəndaşıdır? Azərbaycanı. Azərbaycan vətəndaşıdır. O, nivo şəsət və sigil. Azərbaycanlıdır, yoxsa? Из Украины, родом из Украины. Украинец. Aa, Ukraynalıdır, amma Детей до себя, все до себя. Hə, amma uşaqları, hə. Amma indi Azərbaycan vətəndaşıdır, hə? İndi, da, da. İndi Azərbaycan vətəndaşı. Yaxşı, uşaqları niyə alıb sənin əlindən? Ola bilməz ki, uşaqları bu sizin əlinizdən alsın. Səbəb nədir? Потому что я перестала быть удобной, я перестала отдавать ему деньги. Раньше я это сказала... Ona pul verməkdən əl çəkdim, ondan sonra adam uşaqlı... Pula görə desə, bu sənə pula görə yanında quzu olmalıdır. Bu axı pula görə səninlə münasibət qurubsa, Olqa, bu kişi sənin yanında, sən nə desən onu eləməli idi. Necə ola bilir ki, pulu verən kimi, o istəyərdi əgər getdiyi kimi sənin yanında pulu səninlə sakit dost olub ala bilərdi. Ну, это мое мнение, на самом то, что потому что я давала деньги. Мои родители, мои родственники высылали ежемесячно по 600 манат, а брат высылал по 900 манат. 600 манат göndərirmiş. По 900 манат сюда, чтобы погасить аренду за квартиру на. Квартираның кирай, мәнзілің кирайесінә. Ну, в центре, рядом с Бешмертебе. Там жила моя подруга. И он снял эту квартиру для того, чтобы мы могли вместе рядом общаться с ней, с Людмилой и растить вместе. Мәселе оды ки, демек, Русияда яшыйырмыш. Вә оны ордан депорт элеяннән сонра мәжбур олуплар, гәлсіннәр Бакия. Бакида яшасыннар, билче дәйгә. Ольга, ады нәді хәят yoldaşыны? Александр. Александр, билче дәйгә, мән бұрда сәні даяндыраджам. Ния? Чүнкі біз бұны бір араштырақ. Görək nədir, bugün indi dünən ağlayaraq gəlib studiyamızdakı uşağımız, uşağımı, iki uşağımı alıblar. Təbii ki, Səbahət Tümendə ağlayır, uşaqlarım əlimdən alınıb. Burada Olqa, biz övladını axtaran, övladı üçün çırpınan hər bir ananın yanındayıq, hər bir valideynin yanındayıq. 14 ildir ki, övladlarının bir olması üçün mənə hər gün buradan efirdə də nələr dedik sən axtarıram da siz tamaşaçılar izlədiniz. Ona görə mənim üçün fərq etmir, ana Olqa olsun ya da Səbahət olsun. Əsas odur ki, ana övladını istəyirmi, övladı üçün çırpışırmı, çarpışırmı, mənim üçün önəmli odur. Bir bunu araşdıraq, bircə dəqiqə Sadiqlə bağlı nə xəbərimiz var? Sadiqlə bağlı. Kişini bağlayın atasını efirə. Abdullayev Sadiq İlham oğlu axtarılır.
Fatimə Sadiqlə birlikdə həmən hadisədə avtomobildə olan xanımdır. Efirə bağlandı. Yalan deyir ata, oğlanı hadisə yerindən qaçıran İlham kişidir dedi. Mən bilmirəm bu nə dərəcədə doğrudur. Bildiyim odur ki, mən İlham kişiyə inanmışam. İnanmışam ki, o yalan danışmaz da. Amma Sadiq bilməlidir ki, bu onu bilərək düşmənçiliklə etməyib. Bu bir hadisədir, hamının başına gələ bilərdi. Sürətlə uşaqlar, sürətlə. Alo. Alo. Dostlar, mən Sadiqin atası İlham kişi ilə bağlantı istəyirəm. Sadiqin atası İlham kişi ilə bağlantı istəyirəm. Samirə, sən də yığ. Hər halda mən gözləyirdim ki, İlham kişi yığıb etiraz eləsin ki, yalan danışır, amma İlham kişidən xəbər yoxdur. Bu yoldaş burada sakit kirimişcə durubdu. Sizin ölü yiyəsi sizsiz, siz niyə bir reaksiya bildirmirsiniz? Oradan Fatma zəhv vurur, buradan Sadiqin dədəsi ilə danışılır, hərəsi bir söz deyir. Amma siz sakit durmuşsunuz, sizin əvəzinizə hamı danışır. Siz niyə demirsiniz? Etirazınızı bildirin, sözünüzü deyin. Çünki Sadiqin dədəsi heç bura niyə gəlmir bugün? Mən niyə gəlmişəm bura, mən niyə çağırıb ki bura? Ölü yiyəsi sizsiz, niyə gəlməmi? O gəlməsə də belə siz gəlməlisiniz. İtirən tərəfsiz sizə, onun nəvi cünədir? Onun nə vecinədir? Oğlu yox ortalıqda. Bura heç kimi gedib silahla gətirilmir. Gəlməyəndən sonra heç kimi məcbur eləmək mümkün deyil. Siz özünüz müraciət. Siz gəlməlisiniz, danışın, sakit durmayın. O Fatmaya reaksiya bildirin, Sadiqin dədəsinə reaksiya bildirin, fikirlərinizi deyin. Burada fikirlərimi dedim ki, o kişinin əli var. O kişinin əli var, qardaş. Ona görə ki, mənim orada bir 10 dənə dostum dayanır. 10 dənə dostum bilir ki, Sadiqin atası qaçırdı. Nəyə görə? O, Sadiqin atası gələnə qədər o orada olur. İlham kişi, mən sizi efirdə gözləyirdim. İlham kişi, mən gözləyirdim ki, mənim oğlum bir şey, anasını götürəndə qucağına, tutub ki, oğlum onu. Bir dəqiqə, bir saniyə. İlham bəy, xoş gördük sizi. Alo. Bəli, bəli. İlham bəy, yəqin bizə bilmirəm, baxa bilirsiniz ya yox, amma Sadiqlə... Sadiqlə, dinləyin. Dinləyin. Mən yoldaşımı xəstəxanaya gətirmişəm, mən baxa bilmirəm. Dinləyin. Xahiş edirəm, dinləyin məni. Sadiqlə birlikdə olan Fatimə tapıldı. Və Fatimə deyir ki, Sadiqi hadisə yerindən siz qaçırtmışsınız. Alın musiqinin səsini. Yalandır. 8 manat, 8 manat, xoşuram xanım. 8 manat pul verir, 8 manat pul verir Sadiqə ki, burdan çıx. Oğlu ilə bir yerdə Sadiqi 8 manat qaçırdım. Siz hardan bilirsiniz ki, o Sadiqə 800 manat verib? Dünən axşam mənə Sadiq zəng eləmişdi. Nə vaxt zəng eləmişdi? Başqədəm xanım. Nə zaman zəng eləmişdim? Başqədəm xanım. Mən başa düşürəm, sualıma cavab verin. Nə zaman zəng eləmişdi? Dünən saat 10-un yarısında Sadiq mənə zəng elədi. Hardan zəng eləmişdi? Dedi, ata, bəli, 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 həmin nömrədə, həmin nömrədə, sevədiyim nömrədə. Aha. Dedi, preniyə çıxmırsan? Dedi, mən zəng eləmişəm, sən tutulmalısan. Aha, anladım. Devam edəndə, dini atayın, aydın. Pul var. Aydındır. Deməli, 800 manat, mən məcburam, efiri bitir, vaxtı bitir. Deməli, dünən Sadiq gecə atasına zəng eləyir, Fatimənin ona 800 manat verdiyini deyir. Ata deyir hər halda bunu. Valla, nə deyim mənə? Mən nə deyim? Heç deyəcək sözüm yoxdur, sadəcə onu deyirəm. Sadiq, mənimlə əlaqə saxla. 050-501-0147 nömrəli telefona özüm cavab verirəm. Bir də, dostlar, dağların yerini dəyişəcəyinə inanın, amma insanların huyunu dəyişəcəyinə inanmayın. Mümkünsüzdür.